Yanvarın 30-da Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Rusiya Federasiyasının Prezidenti Vladimir Putinə telefonla zəng edib. Bu barədə Azərtəc məlumat yayıb. Dövlətimizin başçısı Ağdam rayonunda Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzinin fəaliyyətə başlaması ilə əlaqədar Rusiya Prezidentini təbrik edib. Rusiya Prezidenti təbrikə görə minnətdarlığını bildirib. Dövlət başçıları bu mərkəzin fəaliyyətinin bölgədə uzunmüddətli sülhün və sabitliyin təmin olunması işinə xidmət edəcəyini vurğulayıblar. Prezident İlham Əliyev ve Prezident Vladimir Putin noyabrın 10-da imzalanmış üç tərəfli bəyanatın nəqliyyat kommunikasiya bəndinin müddəalarının icrası ilə bağlı Moskvada Azərbaycan, Rusiya, Ermənistan baş nazirlərinin müavinləri səviyyəsində keçirilən görüşün əhəmiyyətini qeyd ediblər. Söhbət zamanı strateji tərəfdaşlığa əsaslanan Azərbaycan-Rusiya dostluq münasibətlərinin bütün sahələrdə uğurlu inkişafından məmnunluq ifadə edilib. Əlaqələrimizin bundan sonra da möhkəmlənəcəyinə əminlik bildirilib. Azərbaycan ordusunun Kəlbəcərdə xidmətdə olan əskəri Sıracov Fətulla Qasımoğlu səhhətində yaranan problemə görə vəfat edib. Redaktor Nüqtaz xəbər verir ki, vəfat edən hərbi qulluqçumuz bugün Şabran rayonunun Gəndov kəndində torpağı tapşırılıb. Fətulla Sıracov daha əvvəl Ali Baş Komandanın sərəncamı ilə Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif olunub. Allah rəhmət eləsin. Son günlər böyük müzakirələrə və narazılıqlara səbəb olan Qarabağ müharibəsi şəhidlərinin yol kənarında dəfn olunması və onların məzarlarına su yığılması problemi artıq öz həllini tapıb. Redaktor Nöqtaz xəbər verir ki, artıq vətən uğrunda canından keçən şəhidlərimizin məzarları Yasamal rayonundakı Şəhidlər xiyabanına köçürülüb. Məzarların köçürülməsi prosesi din xadimlərinin və şəhidlərin yaxınlarının iştirakı ilə icra edilib. Məlumata görə məzarlar açılarkən şəhidlərin ailə üzvləri və yaxınları rəsmi şəxslər də iştirak edib və məzarların daxilində hər hansı su sızıntısı müşahidə edilməyib. Qeyd edək ki, son günlər sosial şəbəkələrdə şəhidlərin dəfn olunması üçün seçilən yerlərin uğursuz və onların adına layiq olmaması hər kəsin narazılığına səbəb olub. Söhbət Qaradağ rayonu Xocasən-Lökbatan yolunun üzərində yerləşən Ümumşəhər qəbristanlığından gedir. Vətən müharibəsinin 18 qəhrəmanı burada dəfn olunub. Şəhidlərin dəfni üçün ayrılan yerdə məzarların üzərinə yığılan su ictimaiyyətin qınağına səbəb olub. Şəhid ailələri övladlarının məzarlarının daha münasib yerə köçürülməsini tələb ediblər. Şəhidlik elə bir zirvədir ki, o ada layiq olan hər kəsin valideyni də, yaxınları da, ailə üzvləri bu ucadın məsuliyyətini dərk etməli, onun şanına ləkə düşməməsi üçün təmkinli və diqqətli olmalıdır. Çünki onların xatirəsinin uca tutulması hər birimizin, həmçinin onların ailə üzvlərinin də borcudur. Qvineya körfəzində Türkiyəyə məxsus Mozart konteyner gəmisinə edilən basqından qurtulan 3 dənizçi artıq Türkiyəyə gətirilib. Nukomit.az Türkiyə mətbuatına istinadən xəbər verir ki, 4-cü mühəndis Furkan Yarin, baş mühəndis Suhat Atlıgül və basqın zamanı yaralanan neftçi Bahadır Yeşilalan təyyarə ilə İstanbul Havalimanına gətirilib. Qeyd edək ki, hücum zamanı gəminin 19 heyət üzvündən 15-i qaçırılıb, Azərbaycanlı mühəndis Fərman İsmayılov isə öldürülüb. Prezident Rəcəb Tayyip Erdoğanın sədrliyi ilə Nazirlər Kabinetinin növbəti iclası keçiriləcək. Nukomit.az Türkiyə mətbuatına istinadən xəbər verir ki, fevralın 1-də baş tutacaq iclasda Türkiyənin Avropa Birliyi və Amerika Birləşmiş Ştatı ilə münasibətləri, Yunanıstanla aparılan danışıqlar, həmçinin Şərqi Aralıq, Qarabağ, Liviya və Suriya məsələləri müzakirə ediləcək. Ötən dövr ərzində müəllimlərin sosial rifah halının yaxşılaşdırılması istiqamətində bir sıra ciddi addımlar atılıb. Redaktor Nüqtaz xəbər verir ki, bunu Təhsil Naziri Emin Əmrullayev deyib. Nazir bildirib ki, bir həftə bundan əvvəl əmək fəaliyyətinə başlayan və ondan sonrakı 3 il müddətində həmin və ya digər kənar rayonların təhsil müəssisələrində fəaliyyətini davam etdirən gənc mütəxəssislərə verilən kompensasiyanın məbləği təxminən 50% artırılacaq, 60 manatdan 90 manata qaldırılıb. Fevralın 5-dən isə daimiləşmə əmri olacaq, həmin o kompensasiya artımı nəzərə alınmaqla müəllimlərə veriləcək.
Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzi atəşkəsə nəzarət edəcək. Halbuki silahlı erməni birləşmələri 10 noyabr bəyannaməsinin 4-cü bəndinə əsasən Rusiya sülhməramlı qüvvələrinin təsir zonasında qalmamalı idi və çıxarılaraq sülhməramlar onların yerində yerləşməli idi. Əgər erməni silahlı birləşmələri çıxarılsaydı, belə bir atəşkəsə nəzarət Birgə Monitoring Mərkəzinə ehtiyac olmayacaqdı. Yeni Sabah Nöqtəsi xəbər verir ki, bu fikirləri politoloq Məhəmməd Əsədullazadə deyib. Politoloqun fikrinə görə, Türkiyə sülhməramlı qüvvələri Rusiya sülhməramlı qüvvələri ilə birgə Laçın dəhlizi və Xankəndində fəaliyyət göstərsəydi, erməni silahlı birləşmələri bu ərazidə qalmayacaqdı. Türkiyə ilk gündən Rusiya ilə birgə sülhməramlı qüvvələr kimi fəaliyyət göstərmək üçün təklif verirdi. Əgər Türkiyə sülhməramlı qüvvələri Rusiya sülhməramlı qüvvələri ilə birgə Laçın dəhlizi və Xankəndində fəaliyyət göstərsəydi, erməni silahlı birləşmələri bu ərazidə qalmayacaqdı. Birgə Monitoring Mərkəzində Rusiya və Türkiyə əməkdaşlığı nəticəsində erməni silahlı birləşmələrinin ləğv edilməsinə nail olmaq üçün Bakı və Ankara Rusiya qarşısında bunu tələb etməlidir. Türkiyə çalışacaq ki, silahlı erməni birləşmələri bu ərazilərdə ləğv edilsin. Nə qədər ki, silahlı ermənilər var, situasiya gərgin olacaq. Təbii ki, Azərbaycan 2 saata silahlı erməni birləşmələrini ləğv edə bilər. Amma Rusiya burada maraqlı deyil, deyə politoloq xüsusilə vurğulayıb. Yoluxma sayında davam edən hazırki müsbət dinamika, eləcə də insanların virusla mübarizədə daha məlumatlı və ehtiyatlı davranması, müəyyən qaydalar çərçivəsində toy və nişan mərasimlərinin keçirilməsini gündəmə gətirir. Son xəbər nöqtəsi xəbər verir ki, bu sözləri millət vəkili Rəşad Mahmudov toy və mərasimlərin keçirilməsinə icazələrin verilməsi ilə bağlı danışarkən deyib. Onun sözlərinə görə toy və nişan mərasimləri müəyyən qaydalar çərçivəsində və nəzarət mexanizmlərinin qurulması şərti ilə baş tuta bilər. Mövcud vəziyyət nəzərə alınaraq vətəndaşlara zərər vermədən mərasimlərin keçirilməsinə imkan yaradılmalıdır. Amma toy və nişan mərasimlərinə icazə veriləcəyi təqdirdə insanlar virusa yoluxmamaq üçün ehtiyatlı davranmalı, reallıqları nəzərə almalıdırlar. Keçiriləcək mərasimlərə dəvət olunacaq qonaqların sayının az olması əsas şərtlərdən biri olmalıdır. Büdcədən maliyyələşən təşkilatlarda çalışanların əmək haqqına, həmçinin pensiyalara yenidən baxılmalıdır. Yeni Sabah nöqtəsi xəbər verir ki, bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov yanacağın bahalaşmasının ərzaq məhsullarının qiymətinə təsirindən danışarkən bildirib. Vahid Əhmədov qeyd edib ki, mütəmadi olaraq bu istiqamətdə dövlət başçısı tərəfindən işlər həyata keçirilir. Amma indiki bahalaşma fonunda düşünürəm ki, maaş və pensiyalara yenidən baxılmalıdır. Çünki bahalaşma çox sürətlə gedir. Fevralın 1-dən yaz sessiyası öz işinə başlayır. Hesab edirəm ki, parlamentdə də bu məsələyə baxılacaq. Parlamentarinin sözlərinə görə benzin və dizelin bahalaşması fonunda bahalaşma gözlənilən idi. Məhsulların daşınması zamanı nəqliyyat xərcləri onun qiymətinə təsir edən amildir. Necə ola bilər ki, yanacaq bahalaşsın, amma mal məhsul yox. Yanacağın qiyməti kənd təsərrüfatı mallarının qiymətinə də ciddi təsir edir. Amma monitorinqlər göstərir ki, bəzi məhsullar obyektiv səbəbdən bahalaşsa da çoxu sui-istifadə nəticəsində bahalaşıb. Hətta bəzi məhsullarda bahalaşma 1-2 manat həcmindədir. Bu səbəbdən İqtisadiyyat Nazirliyi yanında anti-inhisar və istihlak bazarına nəzarət, dövlət xidməti nəzarəti gücləndirilməlidir. Son dönəmlərdə 44 günlük vətən müharibəsi qəhrəmanlarına verilən imtiyazlar edilən güzəştlər müxtəlif fikir ayrılıqlarına səbəb olub. Bir çox insanlar 1-ci Qarabağ və 2-ci vətən müharibəsi iştirakçıları qaziləri arasında ayrı seçkiliyin olduğunu düşünürlər. Baxmayaraq ki, onların hər biri vətən üçün eyni dərəcədə xidmət edib. Bəs edilən güzəştlər həm 1-ci və həm də 2-ci vətən müharibəsi qəhrəmanlarına aid edilməməlidirmi? Yeni Sabah nöqtəsi xəbər verir ki, bu barədə cəbhə.info-ya açıqlamasında millət vəkili Fazil Mustafa bildirib ki, müharibə iştirakçıları arasında belə bir müqayisə yol verilməzdir. Təəssüf ki, bu cürə müqayisəyə hətta jurnalistikamızda da rast gəlmək olar. Bir dövr aprel şəhidləri xüsusi qabardılırdı, digər şəhidlər isə arxa planda qalırdı. İndi də sonuncu qələbəyə görə vətən müharibəsi şəhidləri qabardılır. Əslində bu yol verilməz haldır. Ümumiyyətlə bu 30 ilin müharibəsidir. Qələbədə olub məğlubiyyətdə. Ancaq bunların hamısına eyni gözlə baxılmalıdır. Birinin rolunu qabardıb digərinkini azaltmaq olmaz. Kimsə qalib gəlib, kimisi yox.
Amma əsas odur ki, onlar vətən yolunda canlarından keçiblər. Bunu fərqləndirmək, hansısa kateqoriyaya bölmək yanlışdır. Ancaq təəssüf ki, bizdə bu tendensiya unudulur. Eyni zamanda qazilərə də eyni münasibətdə baxılmalıdır. Məsələn, Türkiyəyə baxaq. Orada bu qədər medal orden yoxdur. Türkiyədə təkcə şərəfli şəhid və qazi adı var. Biz sanki medallaşan, ordenləşən şəhidlik, qazilik institutu yaradırıq. Bu yanlış oldur. Bu məsələdə xeyli boşluqlarımız var və bu boşluqları da doldurmasaq, yaxşı bir ənənə qoymayacağıq. Deputat eyni zamanda bildirib ki, dövlət tərəfindən də vətən müharibəsi iştirakçıları üçün müəyyən addımlar atırlar. Diqqət edirsinizsə, dövlət tərəfindən də müəyyən addımlar atılır, ev verilir, müəyyən müavinətlər ayrılır. İndi kiçik bir nöqsan olanda onun tələb edilmə forması da o səviyyədə olmalıdır ki, şəhidin adına yaraşsın. Vətən üçün öləndə, yaralananda, döyüşə gedərkən hansısa medalı, imtiyazı düşünərək getməyib. Yaxınlar da bu cür davranmalıdırlar. Eyni zamanda dövlətin də durumunu başa düşmək lazımdır ki, dövlət sadəcə bu məsələlərdə məşğul olmur. Bununla paralel Qarabağın bərpası ilə də məşğuldur. Orada yüzlərlə vəsait xərclənir. Ona görə də bu torpağı azad etmişik ki, ona sahib olaq. Ona görə də bu baxış dəyişməlidir. Bütün şəhidlərimiz, qazilərimiz bizim üçün əzizdir və onlara eyni münasibət bəslənməlidir.